Salam değerli izleyicilerimiz, her vaxtınız hayırlı olsun, hamınızı hoş gördük. Bugün size Masazır qəsəbəsində çok güzel 170 kvadrat metre sahaya malik olan 6 sot torpaq sahəsində çok geniş, şəxsi tikili 3 otaqlı güzel bir həyət evini sizlere təqdim edirəm. Değerli izleyiciler, böyle bir ev yani satışda yoxdur. Həm otaq genişliyinə görə, həm həyət yanı sahəsinə görə, yəni belə bir ev satışda yoxdur. Deyə bilərəm ki, torpaq qiymətinə həyət evi satılır. Burada torpağın bir sotu 10-15 min manat arasında dəyişilir. Çox geniş evdir, dəyərli izləyicilər. Ölçülər çox böyük götürülüb. 12-nin 14-ü ölçülərindədir, yerdən kürsülüdür. Evin çöl xarici görünüşündən də göründüyü kimi ev çox böyük evdir. Həm bağ evi kimi, həm həyət evi kimi istifadə edə bilərsiniz. Belə bir gözəl bağ-bağça hissəsi var. Həyətində nə ağacı istəsəz var. Və əlavə olaraq arxa hissəsində də böyük bir sahəsi vardır ki, oranda bağ kimi istifadə edilir. Qaz, su, işıq, kanalizasiyası var. Tam şəxsi tikili evdir, dəyərli izləyicilər. Bir daha qeyd edeyim ki, satışda bu qiymətə, bu ölçülərdə belə bir ev yoxdur. Yəni, axtarsanız da tapa bilməlisiniz. Torpaq qiymətinə satılır. 6 sot torpaq sahəsindədir. Əsl həyət evdir, dəyərli izləyicilər. Baxın, toyuq düzə üçün yeri, arxada da belə bir bağ sahəsi ayrılıb. Və əlavə olaraq evin daxilindən də arxa həyətə qapı qoyulub. Çox gözəl evdir. Yəni heç bir qonşunun pəncərəsi həyətə baxmır. Əsas üstünlüklərdən biridir. Ünvan olaraq da Masazırda ana yola yaxın, məktəbə, bazara, marşrut xətlərinə yaxın məsafədə yerləşir. Çox gözəl bir evdir. Həqiqətən də bu evi gəlib baxmağa dəyər. Qiyməti də əvvəlcədən deyim 83 min manatdır. Neçə evin içərisi ilə sizləri tanış edeyim. Ev 3 otaqdır. Otaqlar o qədər genişdir ki, istəsəz bu evi 4-5 otaq kimi də hani predelik edə bilərsiniz. Pləkanları qalxdıqda belə bir boş sahə var. Burada əlavə odanlığı yamaq üçün şkaf yığılıb. Belə bir geniş evin xolu var. Yəni, otaq ölçüsündə xoldur. Otaqlar xoldan bölünür, geniş hamam otağı. Hamam otağı həqiqətən də çox böyükdür. Duş kabini üçün yerdə qoyulub. Yəni, həddindən artıq böyük evdir. 170 kvadrat, yəni 3 otaq üçün çox böyük saxlanılıb. Bu hissədə yerləşir evin mətbəxi. Mətbəx də çox genişdir. Təmiri də səliqəli təmiri var. Bir sözlə, şəxsi tikili, bağı bağçası olan 6 sotda kubçalı, 170 kvadrat, 3 otaqlı, kürsülü həyət evidir. Geniş qonaq otağı. Həqiqətən də çox ideal bir evdir. 83 min manata, yəni bazarda belə bir ev yoxdur. Burada ancaq torpağın bir sotunu minimum 10 mindən hesablasa 60 min manat edir. Baxın, böyük yataq otağı uşaqlar üçün. Bu yataq otağını bölüb 2 otaq da buradan çıxartmaq olar. Və burada qaldı evin böyük digər böyük yataq otağı. Bu yataq otağının arxa həyətə qapı açılıb. 83 minə 6 sotda geniş 3 otaq 14-ün 12 ölçülərində 170 kvadrat gözəl bir həyət evi.